qalmaq istəmirəm. Mən tək qalmaqdan qorxuram. Anam da mənə tək qoyub gedib. Salam Zəhra. Salam Parlaqlıda. Nə olub sənə? Sən niyə ağlayırsan? Gəl bura. Hə, nə olub? Parlaqlıda, mən tək qalmaqdan qorxuram. Anam məni sevmir. Yox, niyə ki? Tək qalmaqda nə var ki? Qorxmalı bir şey yoxdur ki, Zəhra. Bana kuklava da var. Hey, Zəhra, mən qorxmuram ki. Hə, mən qorxmuram ki. Tək qalmaqdan qorxmaq lazım deyil ki, Zəhra. Tək, anan hara gedib? Qonşuya gedib. Hə, gedib çay içməyə. Sən aparmayıb. Hə, deyib, yəqin sən böyük qızsan da, oturmuşsan burada da, hə? Sən niyə qorxursan ki? Tək qalan, belə dayan dost. Belə dayan, belə dayan. Ay, so. Sən tək niyə tək qalmaqdan qorxursan ki? Nə olur ki tək qalanda? Hə? Hə? Bu nə? Hə? Başını qaldır yuxarı. Aha. Niyə qorxursan? Tək qalanda nə olur? Ki oynayırıq da belə ayı ilə belə belə. Tək qalanda oğru gəlir. Nə gəlir? Oğru niyə gəlsin ki Zəhra? Yox, elə şey yoxdur ki. Ba, mən gəldim, sən tək idin, mən də gəldim içəri. Mən oğruyam. Yox. Zəhra, bunu ver mənə görüm. Mənə bax, hey Zəhra. Ay, adım, dostan gəlib. O dosta gəlsin sonra danışaq da. Dostan gəlib. Buyur. Ha, buradadırlar. Salam, necəsiniz? Salam, ver dostan. Salam, uşaqlar. Ha, necəsiniz denən? Necəsiniz? Yaxşıdırlar? Hı. Ha, dedilər yaxşıyıq. Bir də soruş, qəşən soruş. Salam, uşaqlar, necəsiniz? Ha, indi eşitdim, yaxşıdırlar. Ha, yaxşıdırlar indi. Zəhra niyə ağlayıb? Ha, niyə ağlamısa Zəhra denən görək? Başa sal olara. Çünki qorxuram. Ha, sual verirlər, niyə? Çünki oğru gələcək. Niyə? Oğru durduğu yerdə niyə gəlsin ki? Anası, uşaqlar, onu evdə tək qoyubmuş. Ona görə, hə Zəhra? Niyə görə qorxmuşsan, ağlamısan? Bir də dinəsən. Çünki... Anam? Anam gedibdir. Hə Zəhra, qorxma da, anaların çöldə işi olur da. Gedirlər işlərini görürlər, sonra da gəlib qayıdırlar da. Orada, sən böyümüsən, böyük qızsan deyə. Onca deyir ki, yəni evdə tək qala bilərsən də. Qalarsan bir neçə dəqiqəli, sonra da analar geri qayıdıb gəlir. Hə? Hə, gəl, onda sən bir şey dəcəm, oturaq. Hə, gəl, aa, nə qəzək sənin şap-şapların var. Baxım, aa, bu da ayıdır. İtti yoxsa Zəhra? Pandadır. Pandadır, hamısı kuklalar panda. Hə, yaxşı, gəl, oturaq səndən, deyib, otur. Sən də otur, mən də oturum. Hə, doyuşan da, qoyaq belə. Hə, doyuşan. Sən də qorxursan, doyuşan. Yox, hə, bu qorxma ki. Hə, bax, Zəhra. Və uşaqlar, hə, uşaqlar, bana diqqətlə dinləyin. Mənim bu qorxmaq barəsində çox qəşən bir dənə hekayəm var. Hə, hazırsınız? Aa, Zəhra, oradakı uşaqlar deyir ki, biz də qorxuruq bəzilərimiz. Kimlər qorxursa bizə yazsınlar ki, görək kimlər qorxur və yaxud da kimlər qorxmur. Amma yazın, ha, bizə yaxşı, biz sizə oxuyarıq da, hə? Yazacaqlar, görək hansı qorxur, hansı qorxur, hə Zəhra? Bir də qorxunuzun səbəbini yazın ki, görəsən, niyə qorxursunuz? Hə, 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 ay, sağ ol. Parlaqlıda, sən qorxursan? Yox, bax, qorxsaydım, qaranlıqda gəlməzdim ki, viyu, eləyirəm, gəlim, hə, hə. Amma, yox, mən də balaca, çox balaca olanda qorxurdum. Hə, ondan sonra anam mənə bu hekayəni danışdı, ondan sonra mən qorxmadım da. Deməli, bir dənə quzu var imiş, quzu balaca. Qoyunun balaca-balaca quzu olur da, Zəhra. Hə, bunların belə bir dənə ferma var imiş. Yəni, heyvanların yaşadığı bir məkan. Orada inək var idi, keçi var idi, sonra qoyun var idi, sonra nə var, toyuq var idi. At var idi. Hə, at var idi, Aysu, cücə var idi, bütün heyvanlar var idi də orada, hə? Toyuq. Toyuq da, Aysu, toyuğun balası nə olur? Cücə. Ay, sağ ol, cücə. Hə, bunlar hamısı var idi. Bunların da bir dənə balaca bir yerləri var idi ki, orada da ancaq bala heyvanlar ora gedir. Bir baxca kimi də, Zəhra, belə, hə, bir dənə müəllimə var idi, yanlarındakı onları öyrədirdi, nəzarət edirdi. Hə, Zəhra, deməli, bütün heyvanlar...
uşaqların hamısı ora nə edirdi? Həvəslə gedirdilər. Çünki niyə gedirdilər? Orada oynayırdılar, oyuncaqlar var idi. Hər şey var idi. Oynayırdılar, əylənirdilər, hə? Həm də orada nəsə öyrənirdilər də. Orada böyük var idi, axı müəllimələri var idi. Hə, uşaqlar. Deməli, ondan sonra hə? Heyvanlar oynayırlar. Oynayırlar da, oyuncaq oynayırlar. Kuklan qoydu ora, oyuncaq qoyur ha belə. Ay sağ ol. Hə. Yo yo belə bu yana qoydu. Yıxıldı. Hə. Onların oyuncaqlarda var. Belə rəsm çəkmək üçün dəftərləri, vərəqləri, qələmləri. Səndə var ha, bax elə bir şeylər də var hə onların. Belə belə bax belə kuklalar da, oyuncaqlar da. Hər şey var. Balaca yekə. Hə. Yekə heyvanlar yekə topla oynayır. Balacalar da balacalarla oynayır da Zəhra. Hə, deməli Zəhra. Bunların içində də uşaqlar. Bir dənə quzu var imiş. O quzu çox qorxurmuş. Çox qorxurmuş da tək qala bilmirmiş. Ancaq həmişə anasının yanında olduğu üçün anası da onu aparmışdı, o bağçaya qoymuşdu ki, oynasın, qorxusu getsin də həm də anası çöldə işləyirdi. Çünki mən də qorxuram. Hə, indi bax, çünki anası süd olması üçün gəlib oxutmalı idi axı. Süd verirdi fermanın sahibinə, o süd verirdi. Hə, ot yeməli idi, yəni bunların işləri buydu. Hə, Zəhra, deməli, bizim bu qoyunun, quzunu aparıb bağçaya qoyanda ağlayırdı. Ancaq deyirdi, anam gəlsin, anam gəlsin, anamı istəyirəm, oynamırdı da, ancaq ağlayırdı, qorxurdu da. Elə bilirdi ki, anası onu qoyub orada gedib, gəlib götürməyəcək. Hə, Zəhra, bir gün belə oldu, iki gün belə oldu, uşaqlar belə oldu. Ondan sonra uşaq, quzu anasına deyir ki, mən çox qorxuram. Belə elədi, ana, mən çox qorxuram, sən getmə də məni qoyma. Məni də ya da özündən apar da, belə-belə qorxurdu. İstəmirəm, istəmirəm. Ondan sonra anası dedi ki, yox, qorxma, mə. Yox, necə qorxma, qoyun necə sən sıxırır, mə. Deyir, qorxma, mən sənə qoymuram ki, orada qoyuram ki, orada oynayasam. Dostların olsun, qəşə-qəşə əylənəsəm. O da dedi, yox, mən getmək istəmirəm. Uşaqlar, deməli, onu səhərsi günü anası apardı, o qəşə baxçıya qoydu. Belə qaldı anasının yanında, belə qorxurdu ki, anası gedəcək, onu qoyacaq orada, belə baxırdı anasına. Anası dedi ki, mənim balaba belə qalar, mənim balab, qəşənc quzum mənim. Bax, sən üçə qədər say, mən gələcəm. Anası qapının kənarında dayanmışdı da, qıraqda dayanmışdı çöldə. Bizim quzu saydı, 1, 2, 3, hə, tez saydı ki, anası tez gəlsin də. Gördü ki, anası girdi içəri. Aa, belə qaldı, baxdı belə. Sonra ona qədər dedi ki, o anası dedi ki, sən yenə ona qədər say, mən gələcəm. Bizim quzu yenə saydı, 1, 2, 3, 4, sən də say davamını. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Hə, 10 deyə kimi qapılaşdı belə. Deyir ki, bax, mən buradayım. Sonra nənə dedi. Sonra dedi ki, bir dənə şeir oxu. Bir dənə şeir oxu dedi, mən gələcəm. Yenə çıxdı çölə. Şeir bilirsən? Bax, bunu deyək, ay pipiyi qan xoruz. Qoyun bunu deyək. Deyir, ay pipiyi qan xoruz. Gözləri mərcan xoruz. Bu şeiri dedi, hə? Ondan sonra gördü ki, şeir qurtarır. Gördü, anası yenə girib içəri. Ondan sonra dayı qorxmadı Zəhra. Özü anasına dedi ki, anacan, anacan. Mən indi bildim ki, sən mən burada qoymursan. Gəlib mənə götürürsən də. Mən burada oynayacam. Sən gedi işimin dalıca. Gedi işimi gör. İşim qurtaranda gələrsən. Hə, uşaqlar, ondan sonra bizim bu quzu balası, o qoyunun balası quzu, bütün gün oynadı. Özünə dost tapdı, qəşə-qəşə rəngləmə elədi, şəkil çəkdi, Zəhra qəşə, hə? Ondan sonra... Şəkil çəkə bilir? Qəşə-qəşə şəkil... Maşın. Maşın da çəkdi, hə, at da çəkdi, sonra, hə, sonra toyuq cücə də çəkdi, toyuq da çəkdi, öz anasını çəkdi, özünü çəkdi, belə ələlə tutublar, baxcaya gəlirlər. O şəkli çəkdi, hə, uşaqlar, ondan sonra bizim quzu anası gələndən sonra, hə, anası deyir, anası, sən niyə tez gəldin? Anası deyir ki, mən tez gəlmədim, vaxtım, iş vaxtım qurtardı, indi gəlmişəm. O da bir ki, anası dedi ki ona, dedi, sən başın qarışıb oynamağa, elə bilmirsən ki, vaxt tez keçib. Görürsən, bura nə qədər əyləncəlidir, qorxmalı bir şey yoxdur. Hə, ondan sonra biz qoyunun balası quzu qorxmadı da. Bildi ki, anası onu harasa qoyubsa, mütləq və mütləq şəkildə geri qayıb.
qayıdacaq və onu götürəcək. İndi Zəhra, sən də ki, bayını fikirləş ki, anamın çöldə işi var, onu həll edib qayıdıb gələcək. Mən də artıq böyük qızam evdə tək otura bilirəm. Sən də belə, bax, çəki çəkə bilərdin, kukla ilə belə oyuncaqlarla oynaya bilərdin, özün üçün şeir öyrənə bilərdin məsələn belə. Sonra uzanan bir yer ilə yatardın. Yox, ama yatma mənsiz ha. Hə, bax, bilirsən də mən hər axşam gələrəm. Sən daha niyə qorxursan ki? Aha, bana da belə deyilək. Sən anan gələndə, anaba deyərsən ki, anacan, daim mən qorxmuram. Çünki mən böyümüşəm və parlaq ulduz mənə başa saldı ki, analar çörək edirlərsə, əgər bizi deyirlərsə, evdə otur, mən də gəlirəm, tez gəlirəm, mən gələcəm, mütləqdir ki, analar gəlir. Axı, analarımız bizi çox sevir, bizi necə qoyub gedə bilərlər ki? Hə? Analarımız bizi çox sevir də, hə? Bizi qoyub getməzlər ki? Hə, onda niyə qorxursan? Qorxma, yaxşı bundan sonra. Bu, nə öyrəndin bu hekayəmizdən? Qorxmayaq. Niyə? Çünki analarımız tez gəlir. Tez gəlir və yaxud da gec gəlsin, amma gəlir də işlər çöldə. Başımızı qatışdıraq, oynayaq. Oyun oynayaq özümüz üçün, ay sağ ol. Qapını da içim açmayaq, tək olanda. Uşaqlar mütləq, evdə tək olanda qapını içim. Oğru gəlir. Ay, sən qorxursan oğrudan. Oğru yoxsa Zəhra, uşaqları oğramazlar. Sən qapını açmasan oğramazlar səni. Hə, uşaqlar, belə, bizim Zəhra artıq, qorxursan Zəhra, mən gəlsən qorxasın. Bəli. Aa, mən hekayə danışdım. Hekayə danışdım axı sənə. Hə, uşaqlar, bizim Zəhra qorxmazdı, məndən zarafat edirmiş, hə? İndi mən gedə bilərəm. Hə. Nə, yaxşında qalxaq. Mən də gedim, hara? Gəlim, öbür uşaqlara da deyim də, gecəviz xeyrə qazıq. Qalın, sən dostun qorxur, dostların. Mən qorxan dostlarıma danışıram bunu. Bunu danışıram. Yaxşı Zəhra, sağ olaşaq. Belə, qorxma yaxşı bir də. Qorxmalı bir şey yoxdur. Uşaqlarla sağ olaşaq. Qorxan girməz. Yox, heç nə yoxdur. Uşaqlar, siz də heç nədən qorxmayın, yaxşı. Həmişə belə qəhrəman olun. Yaxşı uşaqlar, mən də gedirəm o bir dostlarımıza da sağ ol eləyim. Zəhra da yerinə girsin, yatsın. Sağ olun uşaqlar. Qalaq odur. Deməti dişlər. Hə, denən. Onu sən denən. Dişlərimizi fırçalayaq, əl üzümüzü yuyaq, gecə geyimimizi geyinək, üstümüzü örtək, yataq. Yataq! Sağ olun! Sağ olun! Mən getdim Zəhra, sağ olun. Oy! Viyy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 y